Qobustan rayon Cəlili kənd sakinləri illərdir ki, sularının olmaması səbəbilə kəndin girəcəyini yığışaraq etirazlarını bildiriblər. Onlar iddia edir ki, öz vəsaitləri hesabına kəndə su xətti çəkiblər, lakin həmin su xətləri kəsilərək aparılıb. Vətəndaşlar həmçinin qeyd edirlər ki, dəfələrlə Qobustan rayon icra hakimiyyəti və su kanal idarəsinə müraciət etsələr də şikayətlərinə baxılmayıb. Daha ətraflı video reportajda. Hal-hazır ki, vəziyyətdə belədir ki, bizim bax bu böyük kənddə, Cəlili kəndidir, demək olar ki, su yox. Bir neçə, bir barmaqla sayılacaq qədər qapıda quyu var, həmin quyudan istifadə edirlər. Amma kəndin elə yerləri var ki, onlarda heç demək olar ki, hələ üçün istifadə eləməyə su yoxdur. Ona görə də biz sizin gəlməyinizdən istifadə edirik, bizim səsimizi aidiyyəti orqanlara çatdırasınız və bizə su kəndimizin, cəmaatımızın, elimizin su ilə təmin olunmasına bizə kömək eləsin. Müəllim hər tərəfli danışdı, indi daha biz geniş danışmırıq. Bizim kəndimizə uşaq bağçasına, sonra tim məntəqəsinə, bir də sua böyük ehtiyac var. Rayon icra başçısına müraciət eləmişsiniz mi? Olub, müraciət olunub. Müraciət olunub, gətirib töküblər, torbaları gətirib töküblər. Su borları gəlib, qonşu kənddə töküblər, ancaq nəticə yox. Su çəkilmişdi. Mənim 70 yaşım var. Bu 70 yaşımda mən hələ o krantdan su gələn görmədim. Torbalar da çıxartdılar, neynədilər, aparlarsa. Kimlər çıxartdı? Yoxdur, kimlər tanımıram, nə bilim. Oğum keçmiş, bilmirəm hansı qurumdur. Çıxardanları. Çıxartdılar, götürər, apardılar. Ondan qalmışıq biz yanımızda. Bax, problemlərin nə əlaqədər? Qobustan rayon icra hakimiyyətinə müraciət eləmişsiniz mi? Yox, mən o deyə bilmərəm. Kişilər eləyibsə, biz qadınlar bilmirik. Siz tanımlar, bax, sizin bizim əsas tələbimiz ancaq sudur. Su, tim məntəqəsi. Tim məntəqəsi, su, marşrut açılsın. Qallıq məhtəl, biz bir dənə söydən çıxırıq. Kimin maşını var, gedir, maşını olmayan qalır, baxır. Baxır. Biz böyük kənddə, burada siz mərkəzdə gedib gəlmək üçün. Necə gedib gəlsin, hansı vəsaitlərdir? Bəy, xoş gəlmişsiniz. Özünüz təqdim edin ilk kəndə. Abdullayev Balabək, pensiyacı. Sonra veteran, veteranam. Bir veteran kimizə xahişimdir ki, bizim kəndimiz susardan çox korluq çəkir. Həm heyvanlarımız, həm özümüz susardan çox çətini çəkirik. Çox xahiş edir, adi orqan qarşısında məsələni qaldırasınız, bizə su çəkilsin. Hansı adiyyat qurumlara müraciət eləmişsiniz? Çox yerə. Mərkəzə dəfələrlə gedib, kütləvi surətə gedib, rayon İcra başçısı ilə xahiş eləmişim, demişim, hamısı. Baxın, icra başçısı onlar da gəliblər, turba gətirib töküblər, ancaq su yoxdur. Su yoxdur. Yəni turba gətirib çəkiblər, borularda hazır vəziyyətdə. Ancaq su yoxdur. Çox xahiş eləyir bizim səsimizi lazımi təşkilatlara çatdırır. Turbaya gəlib təşkilləyəm yoxdur, çardan yoxdur su. Kətdə su var yerdə. Mənbəy var, gəlib qazan yoxdur. Kətdə 2 yerdə, 3 yerdə su mənbəy var. Su mənbəyi var, gəlib onu çıxardan lazımdır, çıxarmasa sonra şimdi. Başqa bir problem var kəndirəsində. Başqa problemimiz var. Sonra bu yolumuz çəkilir, bu öz vəsaitimizə çəkilir. Bax, bunu dövlət şoruna köçürmək lazım, onu neçə dəfələrdə deyilir. Demək olar ki, rayonundan bu kəndə köməkli yoxdur. Bu kəndi içindən o böyük olan şoruna. Asfaltlı cəmatın. Bu boyda kəndə, o birisi kənddə var da çalır. Tip məntəqəsi yoxdur bu boyda kənddə. Yəni, burada tip məntəqəsi yoxdur. Yox. O da bizim səhvətlidir. Baxın, qabaq deputat seçkiləri olub, bələdiyyə seçkiləri olub. Şahisazlar deyilib, Necə deputatınız görüşübmü sizlə? Deputatı seçmişik, ondan sonra bir deputat görürüz. Deputat görmürüz. Seçkilər sonra deputat gəlmir. Deputatla müradiyyət olunur, görüşürüz. Görüş zamanı nə deyib deputatınız? Bir an uzaqlaşın, fikirlər tam qarşı. Deputatınızla görüşdünüz. Deputatımızla görüş zamanı bu əhalinin fikrin, demək ki, o cəmi öz fikrini bildirdi ki, mən sizə köməklik göstərərəm da, yəni adiyyəti orqanlara, yuxarıda, nazirliyəcə da, mən misalcın o sahədə köməklik eləyərəm sizə. Suun çəkilişi deyil, tibb məntəqəsi deyil, ondan sonra marşrut deyil, uşaq bağçası deyil. Şeylər hamısı qeydiyyətdə olub, deputatın qəbulunda olanda hamısını demişim. Hal-hazırda bugünkü gün nəticəsi yoxdur, yəni. Bugünkü gün nəticəsi yoxdur. Olunub, misalcın, rayon icra başçısının yanında da olunub söhbət.
Əsasən vacib məsələ bu boyda kənddə 2700 əhalisi olan kənddə su məsələsidir. Yoldan da, nə bilim mən, tim məntəqəsindən, uşaq bağçasının da vacib olan su məntəqəsi, sudur. Əlimizi ünvanlamısınızmı məktubu Azərbaycan? Məktubu imzalayıb dəfələrlə göndərmiş. Şu intihası bugün hal-hazırda nəticəsi yoxdur şey. Yəni o sahədə ayrılmış, misal üçün, fonddan ayrılmış, biz deyə bilmərik, nə dərəcədə nə idisə məbləği filanı zadı, su boruları gəlib, misal üçün, qonşu kənddə yığılıb bir həyətdə durub orada 2 ildir, 3-cü ilə gedirir. Hansı kəndidir? Çalov kəndində. O, yəni, Sovetlikdə bizi ilə birdir, yəni su çəkilişimizdə bir olacaq. Ona görə də turba da gəlib qalıb orada 3 ildir, çox maraqlanan yox ki, turba bura niyə gəlmişdi, niyə üçün gəlmişdi, kim gətmişdi, kimə veriləcək, kimə çatacaq, elə məsələ otəkdə bağlı şəkildə qaldı. Şimdi hal-hazırda su ehtiyacınızı necə qarşılıyorsunuz? Biz su ehtiyacımızı laf böyük adiyyəti orqanlarda xaiş deliyirik, yalvarırız ki, bu cəmatı nəzərə alsınlar ki. Hal-hazırda bayındı nə ilə su necə satırsınız? Suyu maşınla alırıq, pulundan alırıq, misal 3 günə bir maşın işlədirsən, 15-20 manatı maşını. O da çatmır heç ilə. Baxın, büdcəvizdə hansı problemlər yaradır ki, əlavə su gəlirləri üçün pul sərf edirsiniz? Bizə başına dönün, bizim büdcəmizdə problem elə odur ki, biz su almada yorulmuşuq. Bizim nə büdcəmiz var ki, nə işləri, fəhləşləyənin 3 gün işləyəndə 20 gün iş tapmayırsan. İş yerimiz yox, bir şeyimiz yox, biz hamısız. Yəni, cəmatın gücü çatan belədir vəziyyətimiz. Əllərində bedir, kimisə qapsa utana-utana gedirlər. Sudan ehtiyacımız böyük, çoxdur. Nətər deyim, sizdən artıq dərizdə xaş eləyirik, icra hakimiyyətindən, orqanlar, işçilərindən çox-çox xaş eləyirik. Bizim kimi anaların, bacıların nəzərə alsınlar, bu millətə su əlam eləsinlər, əlac eləsinlər. Çünki qadınlar var, sabaha gələcəyin əskərlərini yetişdirirlər, paltarlarının yumağa çirkisində qalıblar, su tapıb elə bir qaşıq. Utanırlar, başsız qadınlar da əlində vedir, kimisə gedir qapısından su gətirsin. Yoxdur, ehtiyacı yoxdur, nətədir, dolanacaq imkanı yoxdur. Maddi gəliri yoxdur, gedib hər dağa 20 manat versin maşına, su gətirsin. Məcburdur. Mən deyilə artıq dərəcə xarş eləyirəm ki, birinci problemimiz su deyil. İkinci problem, uşaq baxçası lazımdır kəndə. Ondan sonra xəstəxanə lazımdır. Biz onları xarş eləyirik sizlər. Ona marşrutumuz yoxdur. Səhər durub maşın tapıyırıq. Marşrut yoxdur. Bu boyda kətdə balınızkə yoxdur. Heç kəs bilmir ki, hara geçsin. Gedən gələ Şamaxıya gedən, Bəkkiyə gedən. Yox. Bax, nənə, xəstəxana yox, digər şərəitlər yox. Bu çətin kətdə yaşamaqda nə qədər əziyyət çəkirsiniz? Elə valla, o qədər əziyyət. Uşaqlarım hamısı çıxıb gedib. Ukrayna dedi, oradan da gediblər o ana. Hamısı. Yoxdur, çörək yoxdur, çıxıb gediblər. Nə qarşısınlar? O da öydü, boş öydü oturmuşam. Nə qarim, ara gedim. Qocar vat mən. Mən mümkünüm yoxdur. Yoxdur, həkimə getmək üçün, biz həkimə getmək üçün, rayona getmək üçün, hökmən gərək 8 manat, 10 manat taksi tutaq gedək. Yoxdur, həkimə gedirib, həkim pulsuz baxır, taksi pulsuz getmir. Onu da dolanacaq o ana, onu gəlir ondan da, onu çörək ondan çıxır, o taksimə məcbur olur, getməliyik. Nə qarim, yoxdur mümkünüm. Uşaqlara çıxıb gedib. Öz gəliri, kiminsə gücü çatan heyvan saxlayır. Bunun əlaqədə aidiyyəti qurumlardan maraqlanan olur mu? Yox, yox, olmayıb maraqlanan zat, heç kəs maraqlanmayıb, nə də heç kəs əhəmiyyət verməyib bizim bu çağırışımıza. Tələbatımıza, tələbimizə, necə deyim? Hamısına çıxıb gedib. Yoxdur, dolanacaq. Ağlı kəsən kəsməyək. Yoxdur, dolanacaq yoxdur. Cavanlar hamısı pul qazanmaq üçün çıxır gedirlər, Rusiyaya gedirlər, başqa yerə gedirlər, şəhərə gedirlər. Ağa bu kənddə qalanlar dolanmaq istəyir, su yox, yaşayış yox, çəkindir hər şey. Bir də içində yaşayış var. 10 öyün içində yaşayış var. Belə susuzluqdan, tələbat ucubatından uşaq böyük deyək tərk eləyib gedib. İş yeri yox, su yox ondan sonra, xəstəxana yox, marşrut yox, heç bir şey yoxdur. Cəmat baş götürür, çıxır gedir acından, sonundan. Cavanlar hansı cavanlar? Heyvanlar hiç yox, hiç əziyyət çəkir, valla sudan əziyyət çəkir. Uşaqlarımız var ki, içində qalır. Onlar ağır əlləri, sabirə xəstəlgə çər, mikrof geçər. Başqa dönür, sən Allah, bax, sizdən artıq dərəcə xaş edir ki, bax.